Bakı Şəhər İcra Hakimiyyətinin keçmiş aparat rəhbəri Rasim Quliyev həbs edilib. Kanal 13 xəbər verir ki, Unikal Orqun əldə etdiyi məlumata görə Rasim Quliyev Korrupsiyaya Qarşı Mübarizə İdarəsi tərəfindən yol verildiyi korrupsiya əməllərinə görə saxlanılıb. Onun barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, o 2018-ci ildə bu vəzifəni tutub və Hacıbala Abutalıbovun bütün qara işlərini həyata keçirən şəxs olub. Rasim Quliyev Səs qəzetinin baş redaktoru Bəhruz Quliyevin də qardaşıdır.